Salam dostlar, uzun aradan sonra yenə sizinlə birlikdəyik. İstəyərdim yazdığım şeiri sizə oxuyum. Ay ağlı kəm qolu zorlu insan. Niyə düşünürsən bu dünya zor üstündədir? Fağra məzluma təl quran nadan deyirsən bu dünya tor üstündədir. Aqili alimi sözsüz edirsən. Mahir ovçunu gözsüz edirsən. Qatığı pendiri üzsüz edirsən, deyirsən bu dünya şor üstündədir. Daha heç kimə vermə əzabı. Çalış bu dünyada qazan savabı, gedib uzaqlarda gəzmə ərk ərbabı. Demə bu dünya zor üstündədir. Məzahir bu dünya hələ bütövdür. İnsanlar bölündü, gör neçə növdür. Ay dünən yaşayanlar bu gün ölüdür. Bu dünya kəfənlə gor üstündədir. Bu dünya kəfənlə gor üstündədir. Var olun dostlar.